Axşamınız xeyir, sənin səsinə baxırsınız. Cəlilabadın Günəşli kənd sakini Şükrə Məmmədova işsizdir. Yeganə gəliri ailə başçısını itirdiyinə görə aldığı 100 manatdır. Özü onkoloji xəstədir, öhdəliyində bir övladı var. Deyir ki, aldığı müavinətlə nə övladının xərclərini qarşılaya bilir, nə də mağazaya olan xərclərini, borclarını. Özünə lazım olan dərmanları almağı isə imkansızlıqdan ağlından da keçirtmir. Vəziyyəti ilə bağlı üst tutduğu yer icra hakimiyyəti olub, amma oradan da bir yardım görməyib. Hara müraciət edirəm, dəfələrlə prezidentə məktub yazmağıma baxmayaraq, icra hakimiyyətində mənə boş sənədlərə qol çəkdiriblər, köməklik eləyəcək, amma heç bir köməklik görməmişəm. Kənd sovetinə gedirsən elə, prezidentin yardım fondu var. İcraları ayrılırlar ki, imkansızlara, əlsizlərə, ayaqsızlara əl tutsunlar. Amma heç bir köməklik görmürük. Mənim köməyim bir dayım oğluydu. Əl tuturdu, köməklik eləyirdi. O da dünyasını dəyişdi. Heç bir yerdən nə gəlirim yox, o 100 manatdan başqa, nə imkanım yox, nə dolanışığım yox. Özüm xəstə, uşaq da bir yandan epilepsi xəstəsidir. Övladının xəstəliyi Şükrə Məmmədovanı daha çıxılmaz vəziyyətə salıb. Uşaq da xəstədir, epilepsi xəstəsi. Kətdə xəstəxana var, amma tibb məntəqəsidir. Mən onu aparıb rayonda yoxlatdıra bilmirəm. Həkim də deyir, bura nəmişliyidir, ona nəmişlik olmaz. Nə də mənim o imkanım yoxdur, onu aparım, haradasa bir yoxlatdırım, malcı elətdirim. O imkanım yoxdur mənim. Özüm də xəstəyəm, heç reseptlərim hamısı tökülüb qalıb, iynə dərman eləyə bilmirəm özümə. Sosial müavinət üçün müraciət edib, amma adında pay torpaq olduğu üçün müavinət verilməsindən imtina edilib. Düzəltmək istədim dəfələrlə. Axı mənim elə bir böyük məbləğdə gəlirim yoxdur. 80 manat nədir? İndi qalxıb olub 100 manat. 80 manat nədir ki, bu boyda ev dolansın ondan? Hər şeyin də qiyməti ortalıqda məlumdur hamıya. Sənəd hazırladım ki, getim sosial düzəldim. Kağızlarımı qaytardılar üstümə ki, sənin adında 60 sot pay torpağın var. Yaxşı, 60 sota mən əkə bilmirəm. Mənim o imkanım yoxdur 60 sot əkməyə. Nə ona toxum almağa, nə şumlatdırmağa, heç nə, heç nə. Mən, onda gələk mənim uşağım evin içində ac qala, onsuz dükkan heç nə vermir. Gedirsən çörəyə, nə çörək verir, nə bir şey, heç nə verən yoxdur. Qazax rayon Aslanbəyli kənd sakini Söylü Eminova deyir ki, 2020-ci ilin dekabrında 14 baş iri buynuzlu heyvan oğurlanıb, lakin 11 ay sonra heyvanları tapıb. Məsələ ilə bağlı Qazax rayon icra başçısına, polis şöbəsinə müraciət etdiyini deyən Söylü Eminova bildirir ki, heyvanlarının ona geri qaytarılması üçün polis bölməsinin əməkdaşlarına tapşırıq verilib. Vətəndaş iddia edir ki, aradan ayların keçməsinə baxmayaraq, hələ də polis bölməsinin əməkdaşları şikayəti təmin etmir. Sübut olduğu halda etinasızlıq göstərilir. 2020-ci ildə dekabrın 19-unda mənim 14 malım oğurlanıb. 11 ay 18 gündən sonra mən malımın başını tutmuşam. Ac qalmışam, susuz qalmışam, əziyyət çəkmişam, ağlanmışam, gülmüşam, malımın başını tutmuşam. Gəlib icra başçıma, prokurorma, oradan o baş rəisinə müraciət eləmişəm. Hamısına məlumat vermişəm, hamısına tapşırıq verib, polislərini çağırıb, yanımda icrasını çağırıb, icrasını çağırıb, yığırsın, gedin, bu ananın malını yığın, gətirin. Bu subut ortada ola ola, bu iki ayda məni niyə yapar, gətiyə salırlar? Bugün saat 11 gün, 11-də, üçüncü rəisim qəbulunda olmuşam, mənə nə desə yaxşıdır? Çıx mənim kabinetimdən sürük, sürük mənim kabinetimdən. Nə məqsubu təlləyən olubsan, yerdə qalanını da yıxşır Erməniyə gir. Bu mən Erməniyə gedirəm, bu mən, bu qoyunum, yıxşırıq gedirəm. Yeah.
Qazax rayonunun Aslanbəyli kənd sakini Söylü Eminovanın 14 baş iri buynuzlu malqarasının itməsi barədə sosial şəbəkələrdə paylaşılan iddiaları ilə əlaqədar rayon polis şöbəsində araşdırmalar aparılıb. Məlumat üçün qeyd edir ki, dekabrın 20-sində Qazaxın Aslanbəyli kənd sakini Söylü Eminovanın oğlu Teymur Eminov Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə müraciət edərək yaşadığı kəndin ərazisində ona məxsus 14 baş iri buynuzlu malqarasının itməsi ilə bağlı müraciət edib. Müraciətlə əlaqədar rayon polis şöbəsinin əməkdaşları dərhal həmin ünvana gələrək müvafiq araşdırmalar aparıb. İlkin araşdırmalarla malqaranın məhz sahibinin nəzarətsizliyi nəticəsində kənddən xeyli aralanaraq itdiyi müəyyən edilib. Hazırda Qazax rayon polis şöbəsinin əməkdaşları tərəfindən vətəndaşa məxsus malqaranın tapılması istiqamətində zəruri tədbirlər görülür. 2019-cu ildə daxili qoşunların sırasından hepatit B virusu səbəbindən təxlis olunmuşam. İndiyə qədər nə əlillik təyinatı aparılıb, nə də siğorta pulu ödənilib. Bərdə rayon sakini Pərviz Haqverdiyev deyir ki, əlillik üçün etdiyi müraciətlərinə müxtəlif səbəblər əsas gətirilərək imtina verilib. Vətəndaş 2 az yaşlı övladına baxmaqda çətinlik çəkdiyini və ona köməklik edilməsini xahiş edir. 2016-cı aprel ayında daxili qoşunların ensali hərbi hissəsində qulluq eləmişəm. 2019-un mart ayında Bərdə rayonundə ensali hərbi hissəyə perevod gəlmişəm. Mən buradan gəlmişəm 2 ay işləyəndən sonra kəskin kör bağırsaqdan əməliyyata götürülmüşəm Bərdə rayon mərkəzi xəstəxanasına. Oradan mənim qarın boşluğumda su, bir də hepatit B virusu diaqnozu ilə məni göndərdilər Daxili İşlər Nazirinin Daxili Qoşunların qospitalına. Getdim ora, mənə dedilər ki, sən hərbiyə yararsızsın. Təzdən məni oradan müayinələrə və müalicəyə buyurdular. Ondan sonra məni təxris elədilər ki, get sən hərbiyə yararsızsın. Oradan mən çıxdım, gəldim, mənə nə pensiya, nə heç bir sığorta ödənişi, heç nə verilməyib. Mənə bir sürü anketlərim var, kağızlarım. Gəlmişəm Bərdə rayon mərkəzi xəstəxanasında da yatmışam, xəstəsi olmuşam. Mənə peçatlı, gerdli, möhürlü kağızlar verilir. Siz dayanı xəstə olduğunuz barədə. Bu mənə daxili qoşunlarından verilən epikrizimdir. 10 gün yatmışam. Heç bir müalicə eləmiyiblər, elə belə sistem zad və salam göndəriblər. Heç nə ilə təmin eləmiyiblər məni. Əlilliyin qiymətləndirilməsi ilk növbədə aidiyyatı qurumlar tərəfindən vətəndaşla bağlı müvafiq sənədlər, şəhadətnamə və göndəriş təqdim edildiyi halda həyata keçirilir. Bərdə rayon Qaratəpə kənd sakini Haqverdiyev Pərviz Adiloğlu ilə bağlı sonuncu göndəriş isə 2020-ci ildə daxil edilib. Həmin göndərişdə vətəndaşın müalicəsinin yetərli olmaması səbəbindən imtina qərarı verilib. Hazırda isə vətəndaşla bağlı heç bir göndəriş daxil edilməyib. Aidiyyatı qurumlar tərəfindən vətəndaşla bağlı müvafiq sənədlər təqdim edildikdən sonra onun əlilliyi qanunvericiliyə uyğun olaraq qiymətləndiriləcək. Bir daha bildiririk ki, əlli təyinatı qanunvericiliklə tənzimlənir və yalnız təsdiq edilmiş normalara uyğun gəldiyi halda təyin edilir. Sabirabadın Nizami kənd, Moranlı, Hacıbəbir və Ələmbəyli kəndlərinin yolları 2016-cı ildə təmir olunub. Sakinlər deyir ki, asfalt yol keyfiyyətsiz təmir səbəbindən tez də sıradan çıxıb. Hazırda isə qışda palçıq, yayda toz torpaq əlindən insanlar əziyyət çəkir. Nə təcili tibbi yardım çağıra bilirlər, nə də uşaqlar məktəbə gedə bilir. Baxın, yolu 2016-cı ildə çəkilən yol, baxın, nə vəziyyətdədir. Gedib gəlmək mümkün deyildir. Bu yolla indi çörək maşını gedib gələ bilər, skora gələr, un maşını gələr, ya kimsə xəstəsini aparmaq olar. Baxın, dərə-dərədir. Bərbad gündədir. Bu yolla gedib gəlmək olar. Balota. Hələ 2016-cı ildə çəkildi, bir il getmədi. Bir ildən sonra bax belə oldu. Çünki keyfiyyəti çəkilən yol əmək bax bu vəziyyətə düşür. Bax indi bu yolla xəstə aparmaq olar, uşaq məktəbə gedir. Sabirabadda Həşimxanlı, Moranlı, Sərxanbəyli yolu 9 yaşayış məntəqəsini birləşdirən 32 km uzunluğa malik yolun
yeniden qurulması dövlət proqramına salınıb və maliyyə vəsaiti ayrılan kimi həmin yolun yeniden qurulması işləri tərəfimizdən icra olunacaq. O ki, qaldı 2016-cı da o yolun gözsüz gedən o görüntülərdə yolun təmiri ilə bağlı. Yəni 2016-da bizim agentlik tərəfindən həmin ərazidə hər hansı bir yenidən qurma işləri, təmir işləri icra olunmayıb. Yəni belə bir məlumat yoxdur. Haradan götürüblər, necə götürüblər bunu ki, orada belə bir yol təmir olunub, elə bir məlumat yoxdur. 2017-ci ildə 2 dənə yol istifadəyə verilib tərəfimizdən. Bu Suqovuşan Qarallar, Qəfərli Əhmədabad, Nərimankət, Həşimxanlı avtomobil yoludur. Həmçinin də Qalağayın, Osmanlı, Çölbeşdəli, Zalqarağa, Çol, Ağaməmmədli, Azadkənd, Muğan, Gəncəli avtomobil yoldu. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.